Aleyküm, hardayam, qaladayam. Bir dənə 25.000 ev çıxıb. 25.000 ev var, 3 otaqlı. Yox, harda var? Evə bax. Özüdür. Həyəti çox genişdir. Həyətində su basenəsinə qədər var. Şotikləri var. Yəni bura su daimidir, prosu basenə də tikib orada. Nə vaxt kəsilsə, yəni istifadə eləmək üçün. O burdan bağlayıb bir dənə də otaq artıra bilərsən. İstəsən kukundan çıxarda bilərsən. Bura bunlar girişə şeyli fikirləşiblər. Amma istəsən ora çıxarmaq olar. Və bura kukuna fikirləşiblər. Hamam sanuzelidir. Baxın. Aksesuarlar yerindədir. Xırda para işləri var, indi onlar görülür. İndi hal-hazırda üzlüyü çəkirdilər. Ona görə biraz səliqəsizdir, yəni hazırlığı verəcəklər. Bir dənə bura otaqdır. Buradan gəldi, bir dənə burada zalımızdır. İndi hal-hazırda ona görə biraz şey görsəniz ki, hal-hazırda üzlüyü çəkirdilər. Bir dənə burada yataq otaqdır. Ölçülər yaxşıdır, pəncərlər öz həyətinə baxır. Qiymətinə görə gözəl var, kreditlə də verilir. 20.000 o şey düşsün sənə, nəyim 27-26, nəyə gücün çatır? Məl 25.000-ə, var ev, yoxdur. Və hər şey var, məktəbə, baxcaya, dənizə də yaxın məsafədir. Arqa saxlı yolunda 3 dənə evdir. Sağ olun.